qara buludlu yağış yağırdı. Ailəmlə vidalaşıb getmək ağırdı. Getdi vətən uğrunda igid şəhidlər. Geri çönüb baxanda atamı gördüm. Arxamca su atan anamı gördüm. Yatarkən yuxuda balamı gördüm. Görmədi balasını igid şəhidlər. Düşməni məhv edib torpa bandılar. Aldığı torpaqda canın qoyanlar. İllərlə pusquda susuz qalanlar. Yararaq pusqunu məhv etdi şəhidlər. Torpa qəsrətindən çoxu qocaldı. Düşməni məhv edib Qarabağı aldı. Şəhidlik zirvəsinə onlar ucaldı. Ucaldı zirvəyə igid şəhidlər. Ucaldı zirvəyə igid şəhidlər. Allah şəhidlərimizə rəhmət eləsin.